el-oba adətinə görə burada kimmiyiz, yaxud saxsı su qablarını yeni mənzilə əsla boş aparmaq olmazdı. Onlar hökmən su ilə doldurulmalı idilər. Ümumiyyətlə, qızın cehizinin hazırlanması böyük bir mərasim idi. Bu mərasimdə əqrabalarla bərabər qonşular da yaxından iştirak edərdi. Kimisi yun yub darayar, sonra bu yun əyrilər. Kimisi xalça, kimisi corab toxuyar. Bir başqası isə iməciliyə toplanmış xanımlara yemək bişirib çay qoyar. Evdə kiçik yaşlı uşaq varsa, onun rahatlığı üçün əlindən gələn kömək edərdi. Lay lay dedim yatasan, qızıl gülə batasan. Bir sözlə, toy qabağı əsil toy busat olardı. Kişilər də qadınlardan geri qalmazdılar. Həyat bacanı təmizləyər, səhmana salar, ev eşiyi toya tam hazır edərdilər. Hamının ellikcə bir yerə toplaşıb iməcilik qurması çətini asan edərdi. Toyun ağırlığı təkcə ev yəsinin üzərinə düşmədiyindən hər şey xoş əhvalla başa çatardı.